Düşün ve varlan. Birinci fəsil. Arzu. Ən istəkli məqsədin başlanğıc nöqtəsi. Zənginliyə doğru ilk addım. Edwin Barnes aranjda yük vaqonundan düşərkən bəlkə də sərsəri kimi görünürdü, amma kral kimi düşünməsi şəksizdi. Dəmir yol vağzalından Thomas Edison'un ofisinə gedərkən onun beynində yalnız bir təsvir cövlan edirdi. Qarşıdakı görür. O, özünü dahi ixtiraçının qarşısında görür və Edison'a əməkdaşlıq təklifini eşidirdi. Bu sözlərin arxasında xahiş yox, tələb dururdu. Ona həyatının əsas məqsədini həyata keçirməyə, arzusunu reallaşdırmağa, dahi Edison'un partneri olmağa şans versin. Barnes'ın arzusu dumanlı ümid ya da ötəri şıltaqlıq deyildi. Bu, yerdə qalan hər şeyin üzərinə qalın pərdə örtən şiddətli, nəbz atan arzuydu. Özü də bu arzu aydın və müəyyən idi. O, bir dəqiqəlik deyildi. O, Barnes, dahi ixtiraçının yanına getməyə hazırlaşmazdan qat-qat əvvəl yaranmışdı. O, Barnes'ın beynində illərdir ki, cücərmişdi. Bəlkə də ilk əvvəl bu arzu cavan oğlanın dəlişovluğundan doğmuşdu. Lakin, o, Edison'un qarşısında dayananda bu artıq sadəcə arzu deyildi. Bir neçə il sonra Edwin Barnes yenidən Edison'un qarşısında dayanmışdı. Bu, elə ilk görüşlərindəki məkanıydı. Daxi ixtiraçının kabineti. Amma bu dəfə arzusu artıq gerçəkliyə çevrilmişdi. Həyatının məqsədinə çevirdiyi arzusu reallaşmışdı. Barnes'ın var dövləti və məşhurluğu barədə eşidənlər onu bəxtli sayır və uğuruna paxıllıq edirdilər. Amma bu səfehlər onun keçmişi haqda heç nə bilmir və elə bu səbəbdən uğurunun səbəbini belə çözməyə çalışmadılar. Barnes ona görə uğur qazandı ki, qarşısına müəyyən məqsəd qoymuş, bütün fikrini, iradəsini, səylərini yalnız bu istiqamətdə cəmləmişdi. O, oranja düşdüyü ilk gündən Edison'un partneri olmamışdı. O, dahi ixtiraçının firmasında ən adi, ən az maaşlı işi qəbul etməyə şad olmuşdu. Çünki bu, ona arzusuna doğru balaca da olsa ilk addımıydı. Barnes'ın bəxt ulduzu 5 il sonra parladı və o uğurda yük vaqonunda getdiyi şansını axır ki əldə etdi. Düz 5 il ərzində kiçicik də olsa ümid qığılcımı parlamadı. Heç nə onun arzusunun nə vaxtsa reallaşacağına işarə etmirdi. Barnes'dan savayı heç kəs onun Edison imperiyasının nəhəng mexanizmində balaca yüntdən daha böyük bir figura çevriləcəyinə inanmırdı. Lakin o, öz gözlərində hər zaman Edison'un partneruydu. Dahi ixtiraçı ona burada işləyə bilərsiniz söylədiyi vaxtdan. Zənnimcə bu hekayət nə istədiyini bilən insanın öz taleyinə necə hakimliyə etmək bacarığını əla illüstrasiyasıdır. Barnes öz məqsədinə çatdı, çünki həyatında ən çox istədiyi şey Thomas Edison'un partneri olmaq idi. O məqsədinə çatma planını heç vaxt beynindən çıxarmır və ona dəqiqliklə əməl edirdi. O, arxasındakı bütün körpüləri yandırmışdı. O, arzusunu maniya səviyyəsinə də çatdıra bilmişdi. Və nəhayət bu istək real fakta çevrildi. O, aranja gələn yük vaqonunda çalxalanarkən heç də bu sözləri söyləmirdi. Edison'dan mənə balaca bir iş verməsinə xahiş edəcəm. O, özünü əmin edirdi. Edison'u görən kimi, bura onunla müştərək müəssisə qurmaq məqsədilə gəldiyimi deyəcəm. Barnes özünü əgər heç nə alınmazsa, heç olmasa başqa iş tapacağı ilə ümidləndirmirdi. O, əmin idi. Edison'un ona başlanğıcını nə iş təklif etməsindən asılı olmayaraq, sonunda onlar partner olacaqlar. O, geri çəkilməyin yollarını axtarmırdı və Edison onu işə götürməyəcəyini təqdirdə ehtiyat variantlar fikirləşmirdi. O, yer üzərində yeganə bir şey arzulayırdı. O da dahi ixtiraçı Thomas Edison'la müştərək müəssisə əldə etmək. Barnes özünə söylədi. Geridə qalan bütün körpüləri yandırıram və istədiyimi əldə etmək üçün həyatımın qalan hissəsini xərcləməyə hazıram. Bu cür əhval-ruhiyyə ilə Barnes'ın geriyə yolu yox idi. O ya udmalı, ya da məhv olmalı idi. Uğurun sirri də elə bundadır. Barnes barədə düşüncələrə dalarkən çox qədimlərdə baş vermiş bir olayı xatırlayıram. Cəsur sərkərdə bir qərar seçimi qarşısında qalır, amma bu qərar onun növbəti döyüşün uğrunda zəmanət verməli idi. Müharibənin gedişatı bu döyüşdən asılı idi və heç cür uduzmaq olmazdı. Vəziyyəti mürəkkəbləşdirən isə rəqib ordunun iki dəfə onunkündən güclü olması idi. O, öz əskərlərinə gəmilərə doluşmağa əmr edir və günəş qruba indikdən sonra bütün ordunu o biri sahilə, düşmən düşərgəsinə göndərir. Sonra bütün gəmiləri bir yerə toplayıb yandırmağa əmr edir. Alov şahə qalxanda sərkərdə öz ordusuna bu sözlərlə müraciət edir. Artıq gəmilərimiz yoxdur, onlar alova qərq olub.
Bu isə o deməkdir ki, geriyə yol yoxdur. Udussaq məhv olmalıyıq. Ya qələbə, ya ölüm. Başqa yolumuz yoxdur. Və onlar zəfər çaldılar. Qələbə qazanmaq istəyən öz gəmilərini və geridəki bütün yolları yandırmalıdır. Yalnız beləcə qələbə əzmi adlanan ruhi vəziyyətə çatmaq mümkündür. İndi sizlərə söhbətin hansı arzudan getdiyi aydın olmalıdır. Bu arzu yaşama instinktinə yaxın bir məfhumdur. Məhz bu cür arzu istənilən uğurun əsasını təşkil edir. Nəhəng Chicago yanğınının səhərsi günü onlarla komersant Stein Street-də dayanıb tüstülənən ambarlarına çaşqınlıqla baxırdılar. Onlar hər şeylərini itirmişdilər. İndi mürəkkəb seçim qarşısında qalmışlar. Bu ambarları bərpa edib Chicago-da ticarətlərini davam eləsinlər ya bizneslərini daha firavan iqtisadi durumu olan şəhərə köçürsünlər. Onlar hamılıqla müşavirə keçirib şəhəri tərk etməyə qərar alırlar. Yalnız bir sahibkar burada qalmağa üstün tutub əli ilə ambarının qalıqlarını göstərib deyir. Cənablar, bax bu xarabazarın yerində dünyanın ən iri ambarını tikəcəm və neçə dəfə yanmağından asılı olmayaraq onu hər dəfə bərpa edəcəm. Bu olay 1871-ci ildə baş verib. Ambar tikilir və həqiqətən də dünyanın ən nəhəng ticarət mərkəzinə çevrilir. Bundan savayı o, bizim arzu adlandırdığımız ruhi vəziyyətə bir abidədir. Marshall Field üçün, bu komersantı belə adlandırırlar, ən asanı həmkarlarından nümunə götürmək olardı. Qalanları uğursuzluğa düçar olan kimi, bundan belə Chicago-da heç bir gələcəkləri olmadığını düşünüb şəhəri tərk edirlər. Zənnimcə Marshall Field-i, həmkarlarından fərqləndirən cəhət hər birinizə aydındır. Bu, elə Edwin Barnes-ı dahi ixtiraçının korporasiyasında işləyən minlərlə digər cavanlardan fərqləndirən cəhətdir. Bu cəhət firavan yaşayanların bəxtsizlərdən fərqləndirən cəhətdir. Hər bir uşaq böyüyəndən sonra pulun onun qarşısını necə imkanlar aça biləcəyini dərk edib varlanmağı arzulayır. Lakin arzular öz-özlüyündə adama pul gətirmir. İstək yalnız beyində zəlit eğilişib qalmış arzuya çevriləndə həyata keçirmək müvəffəq olur. Arzu, hər hansı bir məqsədi beynindən çıxarmamaq, ona çatmaq üçün planlar qurmaq və arzu reallığa çevrilməmiş sakitləşməməkdir. Varlanmaq arzusunu maliyyə ekvivalentinə çevirən üsul 6 praktik addımdan ibarətdir. Onlar yetərincə sadə və əl çatandır. 1. Nə qədər pulunuzun olmasını istədiyinizi dəqiqliklə müəyyənləşdirin. Sadəcə bunu söyləmək kifayət eləmir. Çoxlu pul istəyirəm. Pul hesab xoşlayır və bu sadəcə söz deyil, reallıqdır. Siz dəqiq rəqəm bilməlisiniz, son qəpiyinə dək. Bunun psixoloji tərəfi var, o haqda növbəti fəsildə söhbət açacaq. 2. Əldə edəcəyiniz pul üçün nə qədər vaxt və əmək sərf edəcəyinizi qərarlaşdırın. Unutmayın, nəyə görəsə nəsə məlum deyil ifadəsi mövcud deyil. 3. Arzuladığınız pulu nə vaxt əldə edəcəyiniz vaxtı dəqiqliklə müəyyənləşdirin. 4. Məqsədinizə çatmaq üçün dəqiq plan qurun və onu addım-addım həyata keçirməyə başlayın. 5. Yuxarıda qeyd olunmuş bütün punktlar kağızda bir kəlmə ilə ifadə olunmalıdır. Bu kəlmədə aşağıdakılar yazılmalıdır. Nömrə 1. Rəqəm. Əldə etmək istədiyiniz pulun miqdarı. Nömrə 2. Onları əldə etmək üçün özünüzə qoyduğunuz müddət. Nömrə 3. Sayəsində məqsədinizə çatacağınız plan. 6. Bu kəlməni gündə 2 dəfə uca səslə oxuyun. Səhər yataqdan qalxarkən və axşam yatağa uzanarkən. Oxuyarkən elə hesab etməlisiniz ki, güya həqiqətən də bu pulların sahibi sizsiniz. Bu addımların ardıcıl həyata keçirilməsi çox vacibdir. Xüsusən də 6-cı addım mühüm əhəmiyyət kəsb edir. Çünki özünü varlı kimi təsəvvür edərkən, enerjinizlə arzu olunan məbləği özünüzə çəkmiş olacaqsınız. Çoxlarınıza reallıqda varlı olmamış özünüzü zəngin insan kimi hiss etmək çox çətindir. Bu, həqiqətən də mürəkkəb prosesdir, amma bu, xülyanı arzudan fərqləndirən elə həmin lakmus kağızıdır. Əgər siz doğrudan da pulları o qədər güclü arzulayacaqsınızsa, sonunda o sizin beyninizdə həkk olunacaq və bundan belə arzu olunan məbləği rahatlıqla təsəvvürünüzdə canlandıra biləcəksiniz. Məqsəd, özünüzü günlərin birində istədiyiniz məbləğə sahib olacağınıza inandırmaqdır. Yalnız şüurlu şəkildə pul istəyən kəs münasib var dövlət toplaya bilər. Şüurlu deyəndə növbəti anlam nəzərdə tutulur. Bütün fikirləriniz arzunuzla o qədər məşğul olmalı ki, sonunda özünüzü artıq varlı insan kimi görürsünüz. Deməli, varlı insan kimi düşünür və hərəkət edirsiniz. Düşüncə prinsipləri ilə tanış olmayan və psixoproseslərin baş verdiyini anlamayan adamlar bütün bu hərəkətlərdən heç
nə ilə nəticələnməyəcəyini düşünürlər. Bu kəslər yuxarıda qeyd olunan 6 addımı atmağa ürək etməmiş, heç kəs onları əksinə yandıra bilməz. Ta o vaxta dək ki, onlar özləri bu 6 addımı atmış olsunlar. Əgər siz də bu alqoritmin kəsərinə şübhə ilə yanaşırsınızsa, bəlkə həmin üsulu Andrew Carnegie-nin təklif etməsi faktı sizə nəsə söyləyə bilər. O, polad tökmə zavodunda qara fəhlə kimi işə başlamışdı, lakin bu 6 addıma əməl etməklə 100 milyondan artıq var dövlətə sahib olub. Bəlkə Thomas Edison'un cəhdlə bu 6 addımı tədqiq etməsi sonunda məhz həmin hərəkətlərin istənilən məqsədin reallaşdırılmasında əsaslı rol oynaması qənaətinə gəlməsi sizləri yerinizdən tərpədər. Bu alqoritm sizdən böyük səy göstərmənizi tələb etmir. Onu həyata keçirilməsi üçün həyati əhəmiyyətli heç nəyə qurban verməməlisiniz. O, sizi qeyri-adi heç nəyə etməməyə və digərlərinin gözü qarşısında gülünc vəziyyətə düşməyə məcbur etmir. Ən əsası, ona hər kəs, hətta ən az təhsilli şəxs də əməl edə bilər. Bu 6 addımın lazım olan nəticəyə gətirib çıxarması üçün vacib olan yeganə amil təsəvvürdür. Sizdən sadəcə özünüzü varlı görmək və hiss etmək tələb olunur. Sadə bir həqiqətə anlamalısınız ki, həyatda uğur və var dövlət qazanan hər kəs nə baxsa adi bir xülyadan başlayıb. Arzuya çevrilən xülya. Bu arzu onları plan qurmağa, hərəkət etməyə və təsəvvürlərini gücləndirməyə sövq edib. Hər bir iri kapitalın əsasında bu dayanır. Pullar sonra gəlir. Həmçinin onu da dərk etməlisiniz ki, arzunuzu daima siz çoxlu pula sahib olacaqsınız fikri ilə yəmləməlisiniz, maliyyə uğurunu əldə edə bilməyəcəksiniz. Unutmamalısınız ki, ta bəşər tarixinin laf başlanğıcından hər böyük lider nə vaxtsa böyük xəyalpərvər olub. Siz hansısa əşyalar real olmazdan öncə onları təsəvvürünüzdə canlandırmağı bacarmalısınız. Təsəvvür etməklə öncədən görmədir. Siz sadəcə gələcək olayları mental və ruhani səviyyədə cücərdirsiniz. Əgər təsəvvürünüzdə pul yoxdursa, əmin olun, bank hesabınız da həmişə boş qalacaq. Dünya tarixində xəyalpərvərlərin hələ bugünkü tək sərhəd tanınmayan fürsətləri olmayıb. Səbatsız siyasi abhava, bir-birinin ardından gələn iqtisadi böhran daxilən bir çox sınağa və nailiyyətə hazır nəsil yetişdirdi. Artıq yeni eradayıq. Hər bir insanın qarşısında tayı bərabəri olmayan imkanlar açılır, o cümlədən maliyyə. Dünya iqtisadi qaydaları dəyişilib, biz dəyişikliyə uğramış dünyada yaşayırıq. Və bu dünya istənilən riski irəliyə doğru hərəkəti mükafatlandırır. Bugün vaxtı ilə stabil həddi bilinən dünyada heç nəyə nail olmayan kəslər uğur əldə edirlər. Çünki əvvəllər nəyəsə nail olmaq hər şeyi itirmək təhlükəsi ilə müşayiət olunurdu. Stabillik, inkişafı və iqtisadi yüksəlişi iflic edir. Özü də bu ayrı-ayrı insan həyatı qədər bütövlükdə ölkəyə də sirayət olunurdu. Zənginliyə, təsir gücünə və hakimiyyətə can atan insanlar dəyişilmiş dünyanın adama keçmişdən fərqli meydan oxuduğunu bilməlidirlər. O, yeni ideyalara, yeni nailiyyət üsullarına, yeni liderlərə, yeni ixtiralara, yeni tədris üsullarına, yeni marketing vasitələrinə, yeni informasiya daşıyıcılarına, yeni əyləncələrə ehtiyac duyur. Bütün bu çağırışlara ləyaqətlə cavab vermək və yaxşılığa doğru dəyişmiş dünyanın mülklərinə sahib çıxmaq, başqa sözlə desək, qələbə çalmaq üçün insan bir neçə mühüm keyfiyyətə malik olmalıdır. Bunlardan ən əsası nə istədiyini aydın şəkildə bilmək və istədiyi şiddətli şəkildə arzulamaqdır. Biz sizinlə əsrlərin dəyişdiyi bir dönəmdə yaşayırıq. Biz təzəlikcə köhnə dünya ilə vidalaşıb yenisinin doğulmasını müşahidə edirik. Bu yeni doğulmuşa xəyalpərəst praktiklər lazımdır, hansılar ki, yalnız xəyal etməklə kifayətlənmir, həm də hərəkətə keçməyə bacarırlar. Xəyalpərəst praktiklər həmişə sivilizasiyanın aparıcı qüvvəsi olublar. Əgər siz həqiqətən də iri pullar arzulayırsınızsa, bunu yadda saxlamalısınız. Bütün zamanların həqiqi liderləri gözə görünməz enerjidən istifadə etməyə bacaranlardır. Mən yenə arzudan söhbət açıram. İdeya doğularkən fikrə impuls ötürür, fikir aydın forma alır. Arzusa bu fikir formasını enerji ilə təchiz edir və o sonunda maddiləşir. Beləcə, fikir göydələnlərə, şəhərlərə, fabriklərə, təyyarələrə, maşınlara, qısası, həyatı rahat və firavan edən əşyalara çevrilir. Qeyri-adini qəbul etmək hazırlığı, yeniliyə açıq olmaq, xəyalpərəst praktikin əsas meyarı budur. Yeni ideyalardan qorxan kəslər nəyəsə başlamazdan öncə məğlubiyyətə məhkumdurlar və bu anlamda da zəmanəmiz öz uğur qapılarını yeniliyə can atanların üzünü açır. Hələ heç vaxt xəyala bu qədər geniş yer verilməyib. Vəhşi qərb istisna olmaqla, o vaxtlar öz torpaq payını bir günün içində qazana bilərdi. Əvəzində indi yeniliyə və yaxşılığa doğru dəyişən nəhəng, işgüzar, maliyyə və sənaye dünyası mövcuddur.
Var dövləti sahib olmaq uğrunda hərəkətlərinizi planlaşdırarkən heç kəsə sizin xəyallarınızı məhv etməyə imkan verməyin. Siz özünüzü nifrət və istehsadan qorumalısınız. Bu yeni dünyadan öz payınızı almaq üçün xəyallarından bugünkü sivilizasiyamız doğmuş keçmişin pionerlərinin ruhunu özünüzə hopdurmalısınız. Məhz bu ruh Amerikanın əsasını təşkil edib, həyatdan ən yaxşısını götürmək arzusu. Onlar öz arzuları uğrunda bütün imkanlara əl ataraq, azad torpaqda istedadlarının üzə çıxmalarına nail olublar. İcazənizlə sizə həyatını bütünlüklə naməlum torpaqları açmağa həsr etmiş Kolumbu xatırladım. Dahi astronom Kopernik, kainatda dünyaları müxtəlifliyini xəyal edib və sonunda onların həqiqətən mövcud olduqlarını sübuta yetirib. Arzusu reallaşandan sonra heç kəs onu fantaziyor adlandırmağa cürət etməyib. Biz onu bəşəriyyətin dahi dühaları ilə bir sıraya qoyuruq və bu bir daha sübut edir ki, qalibləri mühakimə etmirlər, duzanları təmizə çıxartmırlar. Əgər istədiyinizin düzgün və səmərəli olduğunu düşünürsünüzsə, əgər buna inanırsınızsa, irəli gedin və hərəkətə keçin. Xəyalınızı özünüzlə götürüb bütün şübhələri və təhlükələri arxada qoyun. Sizə bu sözləri deyənlərə qulaq kəsməyin. Birdən alınmasa onda necə? Bunu söyləyənlər bilməlidir ki, hər uğursuzluq gələcək qələbənin toxumudur. Henry Ford dilənçi, təhsilsiz cavan oğlan, atsız araba, özü hərəkət edən araba arzulayırdı. Bu cavan oğlan həyatın onun ayaqları altında qızıl kisə satmasını gözləmirdi. O, heç kəsdən xeyir dua istəmirdi. Sadəcə arzusunu reallaşdırmaq üçün hərəkətə keçir. İndi onun arzusunun şahidi dünyanı dolaşır. O, öz arzusunu həyata keçirtmək üçün başqalarından qat-qat çox səy göstərir, çünki peşman olacağından qorxmur. Thomas Edison elektrik odun köməyi sayəsində işıq saçan lampa arzulayırdı. O, öz arzusunu həyata keçirməyə başlayır və 10 mindən çox eksperiment uğursuzluğa düşər olsa da, istədiyinə çatana dəhcətlərindən əl çəkmir. Xəyalpərəst praktiklər təslim olmurlar. Abraham Lincoln qaradərli qullarının azad olmasını arzulayırdı və bu arzu onu hərəkətə keçməyə məcbur elədi. Birləşmiş Şimal və Cənub öz onun arzusunu reallaşdırmağa ömrü çatmadı. Wright qardaşları havada uçan maşın arzulayırdılar. Bu arzunun da boş səs olmadığını bilirik. Marconi səs və görüntüyə elektromaqnit səyahənin titrəyişlərinə ötürən sistem yaratmaq arzulayırdı. Ömründə heç olmasa bircə dəfə radioya qulaq asan və televizora baxan kəs onun bütün bunları havaydan arzulamadığını bilir. Amma bundan savay Marconi'nin arzusu bəşəriyyətə daha bir ali xidmət göstərib. O kasıb kömanı dəbdəməli malikanəyə yaxınlaşdırıb. O yer üzünə səpələnmiş xalqları birləşdirib. O Amerika Birləşmiş Ştatlarının prezidentinə ölkəsinin hər bir vətəndaşına bilavasitə müraciət etmək fürsəti verib. Dostlarının Marconi'ni dəli hesab edib, onu psixiatrik xəstəxanaya yerləşdirmələr bəlkə sizə maraqlı olar. Belə ki, o ətrafındakıları siqnalları məftillərin və kommunikasiyanın digər fiziki vasitələri olmadan göndərmək mümkün olduğunu bəyan etmişdi. Xoşbəxtlikdən bugünkü xəyalpərəstlərə o vaxtki yola gətirmiş üsulları tətbiq edilmir. Dünya sadəcə yeniliklərə hazır deyil, dünya onlara öyrəşib. O, hər yeni ideya verəni bolluca mükafatlandırır. Ən böyük nailiyyət əvvəlcə arzu olub. Qozada polad yatır. Quşcuğaz yumurtada öz saatını gözləyir. Ən qeyri-adi arzuda mələk sayıq qalır. Arzular reallığın toxumlarıdır. Oyanın, ayağa qalxın və özünüzü təsdiq edin. Siz bu dünyanın xəyalpərəstlərisiniz. Sizin ulduzunuz ən yüksək nöqtədədir. Minlərlə insanı dəhşətə gətirən dünya iqtisadiyyatının qeyri-stabilliyi əslində istifadə olunmamış fürsət quyusudur. Bu fürsətlər sırasında uzun müddət həsrətində olduğunuz şansınız da var. Dünya hazırda keçmişdəki xəyalpərəstləri imkan xaricində olan imkanları ilə doludur. Öz istəyinə çatmaq arzusu xəyalınızın zirvəyə yüksəlməsi üçün başlanğıc nöqtə rolunu oynayır. Bu arzular etinasızlıq, tənbəllik və ambisiyasızlıq xaricindədir. Dünya daha xəyalpərəstləri ələ salmır, onları xəyalpərvər adlandırmır. Əgər bunun belə olmadığını düşünmürsünüzsə, Tennessee ştatına gedib TVA şirkətinin nəhəng dambalarına və elektrik stansiyalarına baxmaq bəs edər. Bu, nə vaxtsa sərsəmlik sayılan ideyanın həyata keçməsidir. Su enerjisi elektrik enerjisinə çevrilir. Bəlkə də çoxlarınız həyatda peşmançılıq və uğursuzluqla üz-üzə qalmışsınız. Bəlkə də siz müflis olmuşsunuz, fərq eləməz, maddi ya mənəvi. Bəlkə bu yara hələ də qanayır və siz özünüzdə ayağa qalxıb davam etməyə güc tapmırsınız. Lakin özünüzü silkələyin və unutmayın, həyatınızdakı bütün faciəli vəziyyətlər sizin möhkəmlənməyinizə xidmət edir.
o üzerinde yeni dünya yaradabileceğiniz yanmaz kapitaldır. Bugün hayatta müvaffaqiyyət kazanan ne vaxtsa lap azdan başlayıb. Onlardan çoxu şəraitlə amansız mübarizə aparmaq məcburiyyətində qalıb və bu mübarizədən qalib kimi çıxıb. Bütün bu insanların təcrübəsi sübut edir. Taleyin dönüş nöqtəsi ən dərin böhran zamanı baş verir. Məhz insanın hamı tərəfindən tərk edildiyi və tənha qaldığı zaman. John Bunyan İngiliz ədəbiyyatının şedevri sayılan Pilgrim'in yürüşü kitabını türmədə olarkən yazıb. Burası rəsmi dinə baxışlar ucbatından düşmüşdü. Henry Ohio ştatında Columbia türməsində həbs cəzası çəkərkən daxilində gizlənmiş yazıçılıq istedadını kəşf edir. Bu məcburi tənhalıq ona öz daxili məni ilə tanış olmağa və təsəvvürünün dərin qatlarında gizlənmiş xəzinəni tapmağa köməkdir. O təsvir etməyə başlayanda anlar ki, cani yox, dahi yazıçıdır. İnsan taleləri gözlənilməzdir. Həyatın bizlərə göndərdiyi sınaqlar həmişə Allahın iradəsi ilə baş verir. Bədbəxtliklər adətən onları bilavasitə öz gizli istedadlarını və dahiyani ideyalarını açmazdan öncə yaxalayır. Edison bu ümumdünya avarası, dahi ixtiraçı və alim fəaliyyətinə aid teleqrafçı kimi başlayıb. O, özündə dahiliyi kəşf etməzdən öncə ağır dönəmlər yaşayıb. Charles Dickens kariyerasına çəkmə ayağı qutusunda etiket yapışdırmaqla başlayıb. O, faciəli sevgi yaşamışdı. Bu his onun ürəyini yaralamaqla yanaşı Charles'ı dünya ədəbiyyatının dayaqlarından birinə çevirir. Həmin faciədən David Copperfield və digər dahi əsərlər yaranır. Sevgi oxunun daşa dəyməsi adətən insanların özünə inamlarını itirməsinə rəvac verir. Belələri bir çox halda içkiyə, narkotika qurşanır. Həyatın dibinə sürüklənirlər. Buna səbəb çoxunun sublimasiya sənətinə yiyələnməməsidir. Ya da güclü emosiyaların əqli və fiziki nailiyyətlərə yönəldə bilməmələridir. Bu fenomenə növbəti fəsillərdən birində qayıdacaq. Ellen Keller doğulandan az sonra görmə və eşitmə qabiliyyətini itirir. O uzun müddət danışmağı bacarmır. Başına gələnlərə baxmayaraq, bu qadın öz adına bəşəriyyət tarixini qızıl hərflərlə yazır. Onun bütün həyatı sübut edir ki, heç kəs yaşadığı sürəcdə məğlubiyyətə uğramır. Robert Barnes kasıblığa məhkum olunmuş minlərlə uşaqdan biri idi. O, alkoqolik kimi böyüyüb həyatını sərxoş davada bitirə bilərdi. Amma onun şair ruhu vardı və bu ruh ona başqa, yüksəklərə tuşlanmış, təmiz dünya yaradır və sonunda reallığa çevrilir. Buller Washington qul ailəsində doğulub, bu isə onun bütün yollarının, o cümlədən ictimai kariyerasının yoxluğundan xəbər verirdi. Lakin o, olduqca səbirli və xəyalpərəst idi. Beləcə, bu qul öz xalqının tarixində iz qoya bildi. Bu nümunələrin sayı hesabı yoxdur. Beethoven kar, Milton kör olub. Amma onların adı bəşər yaşadıqca yaşayacaq. Çünki onlar xəyalpərvər olub və öz arzularını həyata keçirə biliblər. Növbəti fəslə keçməzdən öncə, özünüz üçün bir şeyi qərarlaşdırmalısınız. İçinizdə ümid, inam, cəsarət və səbir qığılcımını yandırmağa hazırsınızmı? Bütün bunlar kitabın hər səhifəsində söhbət açdığımız uğur prinsipləri ilə birgə sizi həyatın ən yüksək zirvələrinə aparacaq. Uğur əldə etməyiniz üçün həyat sizə lazım olan hər şeyi verəcək. Yetər ki, buna hazır olasınız. Nəyəsə hazırlaşmaqla nəyəsə əldə etməyə hazır olmaq arasında böyük fərq var. Əgər siz zəngin və bəxtli olmağa hazır deyilsinizsə, heç vaxt ona çata bilməyəcəksiniz. Ruhunuzun əsas hərəkət vericisi, həyatınızın əsas abhavası inam olmalıdır. Adi ümid, yaşıltaqlıq deyil, məhz inam. Əşyalara və hadisələrə qərəzsiz yanaşma inamın əsasıdır. Məhdud, qorxaq ağıl inanmağa qadir deyil. Unutmayın, insan nə qədər istəyirsə bir o qədər alır. Siz öz sərhədinizi özünüz çəkirsiniz. O nə qədər geniş olacaqsa, bir o qədər əldə edəcəksiniz. Ya da əksinə, həyata olan tələbləriniz nə qədər azdırsa, bir o qədər az alacaqsınız. Arzu ana təbiəti necə aldatdı? Zənnimcə bu fəslin ən uyğun sonuncu, həyatımda rastlaşdığım ən qeyri-adi insanın hekayəti olacaq. İlk dəfə onu illər öncə görmüşəm. Bu işıqla dünyaya göz açmasından dəqiqələr sonra. O həyata tamamilə kar doğulmuşdu. Ona görə tamamilə deyirəm ki, başında qulaq deşiklərinin əsər əlaməti yox idi. Həkimlərin hökmü bir mənalı və şəksiz idi. Uşaq ömrü boyu lalkar olacaq. İşitdiyim hökmə inanmaq istəmədim və həkimlərin fikrinə meydan oxudum. Buna haqqım da çatırdı, çünki haqqında söhbət açdığım körpə mənim oğlum idi. Açıqda heç bir reaksiya verməsəm də, içimdə özüm üçün bir qərar verdim. Mənim oğlum danışacaq da, eşidəcək də.
Soyuq ağıl körpənin ana təbiətin hökmünə qarşı çıxa bilməyəcəyini və heç vaxt normal olmayacağını söyləyirdi. Lakin ürək bu bədbəxtliklə heç cür barışmaq istəmirdi. Mən dəqiq bilirdim, oğlum danışacaq və eşidəcək. Ana təbiətin bu səhvini düzəltməyi mümkün olduğunu qəti əmindim. Lakin necə? Bunun bir yolu olduğunu bilirdim və onu tapmaq üçün bütün gücümü sərf etməyə hazır idim. Mən Emerson'un ölməz fikirləri üzərində düşünürdüm. Bədbəxtlik bizə inanmaq üçün verilir. Yalnız həyatın nə söyləmək istədiyini diqqətli oxumağa öyrənmək lazımdır. Hər birimizə tuşlanmış xeyir dua mövcuddur. Bircə qulaq kəsilməyimiz yetərlidir ki, düzgün sözü eşidə bilək. Düzgün söz, arzu. Hər şeydən çox oğlumun eşitməyini və danışmağını arzulayırdım. Və mən öz arzumdan bir dəqiqə də olsun geri çəkilmədim. İllər öncə yazmışdım. Yeganə mövcud olan sərhəd çəkdiyimiz sərhəddir. Bu cümləni yazdığım andan indiyəcən bir dəfə də olsun onun düzgünlüyünə şübhə ilə yanaşmamışam və budur, ilk dəfə də beynimdə bir sual cövlan edir. O, düzdürmü? Mən çarpayısında mışıl-mışıl yatan oğluma baxırdım. Bu körpənin eşitmə orqanı yox idi. Hətta hansısa yolla onun başına süyünü eşitmə aparatı qoşmaq mümkün olsa belə, o ömürlük əlil qalacaqdı. Bu, hələ ki oğlumun beyninə oturmamış məhdudiyyət idi. Nə edə bilərdim ki? İstənilən halda oğluma nə cürsə öz arzumu yer etməliydim. Körpə yetərincə böyüyəndən sonra eşitmə arzusunu onun beynində elə yer edəcəm ki, zamanla təbiət özü də bu arzunu fiziki reallığa transformasiya edəcək. Beynimdə fırlanan fikirlər bunlardı, lakin bu haqda heç nə söyləmirdim. Hər gün arzumu bir az da yemləyir və bir saniyədə olsun oğluma eşitməyəcəyi reallığına yaxınıma buraxmırdım. Körpə böyüyür və təbii ki, ətraf dünyaya maraqlanmağa başlayırdı. Onun azacıq da olsa eşitdiyini sezirdi. O körpələrin qığıldamağı başladığı ayaçadan da heç bir səs çıxarmırdı. Lakin reaksiyalarından onun nəsə eşitdiyini hiss edirdik. Mənə elə bu azlıq da bəs edirdi. Özüm kimi əmin idim. Əgər o cüzi də olsa eşidə bilirsə, uşaqda normal eşitmə qabiliyyətini inkişaf etdirmək mümkündür. Elə həmin vaxt ümidimi belə beş artıran bir şey baş verdi. Həmşəki kimi kömək heç gözləmədiyimiz yerdən gəldi. Təsadüfən Victrola markalı köhnə bir patefon aldıq. Oğlum ilk dəfə musiqi səsini eşitəndə heyrətə gəldi. Patefon onun sevimli oyuncağına çevrildi. Tezliklə uşağın üstünlük verdiyi musiqi əsərləri peyda oldu. Arasında Tiberiya uzun yol vardı. Bir dəfə oğlum məni düz 2 saat dalbadal həmin musiqini qoymağa məcbur etdi. Bütün bu müddət ərzində o, Victrola patefonunun qarşısında dayanıb dişi ilə korpusun ön tərəfini sıxmışdı. Bu qəfil vərdişin səbəbini çox-çox sonralar səslərin beyinlə qəbul olunması prinsipindən xəbərdar olanda çözə bildi. Oğlum plastinkaya qulaq asmağı öyrənəndən az sonra daha bir kəşf etdim özüm üçün. Ağzımı onun daxili qulaq kanalı yerləşən yerə yaxınlaşdırıb nəsə deyəndə o məni rahat eşidə bilirdi. Bu kəşf mənə öz şiddətli arzumu necə həyata keçirə biləcəyimi də söylədi. Həmin arada onun hansısa səsi çıxartmağa cəhd edərkən ağrı hiss etdiyi məlum oldu. Bu, yaxşı heç nədən xəbər vermirdi, lakin inamla möhkəmləndirilmiş arzu mümkün deyil ifadəsini tanımır. Oğlumun məni eşidib anladığını öyrənən kimi ona hərfəçlə eşitmək və danışmaq arzusunu təlqin etməyə başladım. Gecələr ona danışdığım nağıllardan xoşu gəldiyini artıq bilirdim. Bu fürsətdən istifadə edib ona elə hekayələr danışırdım ki, nəticədə eşitmək və danışmaq arzusu güclənsin. Bir hekayəm lap çox xoşuna gəlirdi və hər dəfəsində danışığıma yeni şeylər əlavə edərək dramatizmi daha da artırırdım. Nəticədə o bir həqiqəti anlamalı idi ki, təbiətin ona vurduğu zərbə əslində hədiyyədir. Hər dəfəsində istənilən bədbəxtlik özündə böyük bir xoşbəxtlik potensialını gizlədir. Prinsipini təkrarlasam da əslində oğlumun düşdüyü vəziyyətdən necə çıxacağını ağlıma belə gətirmirdim. Lakin yenə də mən bu həqiqəti mümkün olan nağıllar vasitəsilə oğlumun beyninə yeridir və zamanla onun öz kəsliyini şəkksiz dəyərə çevirəcəyinə inanırdım. Soyuq ağıl mənə yer üzündə normal eşitmə qabiliyyətini əvəzləyəcək hansısa bir şey mövcud olmadığını söyləyirdi. Lakin inamla möhkəmləndirilmiş arzu məni ilhamlandırırdı və mən soyuq ağlı uzağa tullayaraq öz planıma uyğun hərəkət edirdim. İndi bu eksperimenti illər sonra qiymətləndirərkən mənzərəni aydın görürüm. Oğlumun mənə inanması metodikamdan doğan heyrətamiz nəticələrlə birbaşa bağlıydı. Övladım ona söylədiyim heç bir şey şübhə altına almırdı. Beyninə yer etmişdim ki, onun böyük qardaşından qat-qat çox üstünlükləri var və zaman gələcək özü buna dəfələrlə əmin olacaq. Vaxt isə gedirdi. Tədricən biz onun daha yaxşı eşitdiyini sezməyə başladıq. Bundan başqa o şikəsliyinə görə xəcalət də çəkmirdi. Bir neçə ay ərzində onun qəzet satmasına icazə verməmiz üçün razı salmağa çalışdı. Amma arvadım qətiyyətlə bunun əleyhinə idi.
Onun fikrincə, küçə karışıq üçün həddən artıq təhlükəli idi. Nəhayət, anasını razı ala bilməyəcəyini anlayandan sonra oğlum təşəbbüsü öz əlinə götürdü. Bir dəfə evdə tək qalarkən mətbəxin pəncərəsindən küçəyə hoppandı. O, qonşu çəkməçidən 6 sent borç götürüb bütün məbləğə qəzət aldı. Onları satıb qazandığı pula yenidən qəzət aldı. Bu prosesi ta axşam düşənə dək təkrar etdi. Gün ərzində qazancı 42 sent təşkil edirdi. Biz evə qaydanda o artıq mışıl-mışıl yatırdı. Qazandığı pulları əlində möhkəm-möhkəm tutmuşdu. Arvadım bu səhnəni görəndə ağladı. Oğlumun ilk qələbəsinin göz yaşları ilə qarşılaması o qədər də ürəyimcə olmadı. Əvəzində mənim hisslərim tam başqaydı. Ürəkdən gülürdüm. Çünki bilirdim. Uşağa təlqin etdiyim inam fikri uğurla nəticələnmişdi. Arvadımı başa düşmək olardı. Gözünün qarşısında küçədə pul qazanmaqla hər an risklə üz-üzə qalacaq kar oğlan yatırdı. Mən isə cəsur, şöhrətpərəz, özünə inamlı balaca adam görürdüm. Bugün onun özünü qiymətləndirməsi 100%-dir, çünki bugün o öz şəxs işinə başlamışdı və uğur əldə etmişdi. Hadisələrin bu gedişatı xoşuma gəldi, çünki olanlar övladımın karlığında üstünlük tapmasına şahidlik edirdi və bu üstünlüyü heç vaxt heç kim onun əlindən almayacaqdı. İllər keçdikcə zənnim də yanılmadığım bir daha əmin oldum. Kiçik oğlumun anadan gəlmə şikəst doğulması ucbatından onun tərbiyəsi böyük övladımla müqayisədə fərqli yöndə gedirdi. Nəticədə hər biri nailiyyətə doğru tamamilə fərqli yollarla adımlayan iki müxtəlif adım əldə elədim. Böyük qardaş nəsə əldə etmək istəyəndə sadəcə döşəmədə uzanır, ayaqlarını yerə döyəkləyir və istədiyini almayınca bağırırdı. Kiçik oğlum nəsə almaq istəyəndə isə pul qazanmaq yolları axtarır və nəticədə öz halal pulu ilə arzusuna çatırdı. Sonunda bu nailiyyət üsulu onun təbiətinin ayrılmaz bir hissəsinə çevrildi və onun gələcək həyatını müəyyənləşdirdi. Nə qədər qəribə səslənsə də, öz oğlum mənə maniyyələri məqsədə çatmaq uğrunda bir trampolin rolunu oynaya biləcəyini öyrətdi. Sadəcə onları maniyyə kimi deyil, köməkçi vasitə kimi qəbul etmək lazımdır. Balaca kar oğlan orta məktəbi və kolleci bitirdi. Özü də o, müəllimlərini yalnız lap qulağının dibində qışqırdığı halda eşidə bilirdi. O kar uşaqlar üçün nəzərdə tutulmuş xüsus məktəbə getmədi. Mən arvadımla onu normal uşaq kimi böyütməyə və normal məktəbdə təhsil verməyə qərar aldıq. Hərçənd məktəb rəhbərliyi buna qarşı çıxmağa çalışdı, lakin biz dediyimizin üstündə durduq və səhv eləmədik. Kiçik oğlumuz orta məktəbdə oxuyanda ona eşitmə aparatı aldıq. Amma bunun heç bir faydası olmadı. Lakin bir dəfə elə olay baş verdi ki, onu övladımın həyatında əhəmiyyətli dönüş nöqtəsi hesab edirəm. Eşitmə aparatları istehsal edən şirkət ona sınaqdan keçirmək üçün yeni model göndərdi. Oğlum bu aparatdan istifadə etməyə tələsmirdi, belə ki, əvvəlki cəhdlərindən peşmançılıq hissi çəkmişdi. Amma yenə də günlərin birində eşitmə aparatını çıxarıb, həvəssiz də olsa yığdı və başına taxdı. Və budur, möcüzə baş verdi. Onun normal eşitmə arzusu reallaşdı. Ömründə ilk dəfə normal insanlar kimi eşitməyə başladı. Dünya bir anın içində dəyişdi. Oğlum əvvəlcə ağlına belə gətirə bilməyəcəyi səsləri eşitdi. Həyəcan, qarışıq, heyrətlə telefon dəstəyini götürüb anasına zəng elədi və onun səsini aydın şəkildə eşitdi. Səhərsi gün mühazirədə oturub müəllimlərinə qulaq asdı. Əvvəllər onları lap yaxından eşidə bilirdi. Bunun üçün müəllimlər var gücləri ilə bağırmalı idilər. O, radionu eşitdi. O, kinolarda nədən danışıldığını öyrəndi. Həyatında ilk dəfə başqaları ilə çətinlik çəkmədən ünsiyyətə girə bildi. Artıq qarşısındakılar onun eşidə bilməsi üçün çığırmamalı idilər. İndi həqiqətən də dəyişilmiş dünyada yaşayırdı. Biz təbiətin səhvi ilə barışmadıq və daimi arzumuz ana təbiəti yeganə düzgün vasitə sayəsində öz səhvini düzəltməyə məcbur etdi. Beləcə arzu məhsul verməyə başladı, lakin tam qələbə hələ uzaqdaydı. Oğlan hələ öz çatışmazlığını təbiətin bəxşişinə çevirməli idi. Hələ nəyə nail olduğunun fərqinə tam varmayan oğlan az əvvəl açdığı dünya ilə ünsiyyətdən sevinci olub eşitmə aparatını istehsal edən şirkətə məktub yazır. Oğlum məktubunda həvəslə öz təcrübəsindən söhbət açır və bu heyrətamiz aparata görə istehsalçılara dərin minnətdarlığını bildirir. Məktubuna necə yazırsa, nəticədə şirkət rəhbərliyi onu Nyu-Yorka dəvət edir. Burada onu fabrika gətirirlər və baş mühəndislə görüşdürürlər. Oğlum həyatında baş verən qəfil dəyişikliklərdən şövqlə danışır və eyni zamanda ağlına gələn qəfil ideyanı onlarla bölüşür. Məhz bu fikir onun bədbəxtliyini üstünlüyə çevirir. Məsələ burasındadır ki, o öz hekayətini danışmaqla eşitmə aparatlarının mahiyyətinə inanmayan milyonlarla kar adama kömək edə bilərdi. İdeyanın məğzi də məhz buydu. Elə buradaca zavod divarlarının arasında o, bundan belə həyatını öz təcrübəsini milyonlarla insana çatdırmaq üzərində qurmaq qərarını verir.
O, New York'da qalıb bir ay ərzində istehsalçı şirkətin marketing sistemini analiz edir. O, eşitmə qabiliyyətində əskiklik olan insanlarla mümkün ünsiyyət yollarını düşünüb daşınır. Bütün bunların əsasında 2 illik biznes plan hazırlayır. Oğlum bu planı rəhbərliyə təqdim edəndə yerindəcə onunla müqavilə bağlayıb, planın reallaşması üçün lazım olan hər şeylə təchiz edirlər. Bir müddət sonra onun arzusu reallığa çevrilir. Oğlum şikəstliyi sayəsində öz missiyasını tapır. Bu missiya, karlıqdan əziyyət çəkən minlərlə insana praktik köməkdən ibarət olur. O, eşitmə aparatı istehsal edən şirkətlə işləməyə başlayandan sonra məni öz məşğələsinə dəvət elədi. Bu dərslərdə onun işçiləri kar adamlara eşitməyə və danışmağa öyrədirdi. Bu cür təhsil forması mənim üçün bir yenilik idi. Elə bu səbəbdən dərsə gedərkən beynimdə skeptik fikirlər qövr edirdi. Amma yenə də vaxtımı havayı sərf etməyəcəyimi ümid bəsləyirdim və orada əyani sürətdə oğluma təlqin etdiyim ümidi, inamı, səyləri gördüm. Lakin indi də məziyyətlər 100 qat artmışdı. Çünki hazırda oğlum normal eşitmək və danışmaq arzusunu yüzlərlə başqa insana ötürürdü. Mən illər öncə övladım Blair'ə tətbiq elədiyim üsulun digərlərinə necə müsbət təsir etdiyinə şahid olurdum. Şübhəsiz ki, əgər vaxtı ilə arvadım və mən məlum arzunu Blair'in beyninə yeritməsəydi, oğlum heç vaxt eşitə bilməzdi. Doğulan kimi onun müayinə edən uşaq həkimi oğlumun ömürlük lalkar qaracağını söyləmişdi. İllər sonra bu problemlər üzrə məşhur mütəxəssis Irving Wurhis oğlumu başdan ayağa müayinə elədi. O, Blair'in normal danışıb eşitməsinə heyran qalmışdı. Həkim etiraf edirdi ki, uzun illərin təcrübəsi ona bu cür qüsuru olan adamın danışmaq və eşitmək qabiliyyətindən məhrum olduğunu söyləyir. Vaxtı ilə mən Blair'in beyninə eşitmək və danışmaq arzusunu təlqin edəndə bu fikrin impulsu ilə birgə ona əlavə qəribə bir güc ötürmüşdüm ki, məhz sonuncusunun sayəsində ana təbiət övladımın beyni ilə xarici dünya arasında körpü salmış və sükutun öhdəsindən gələ bilmişdi. Bunu hansı yolla nail olmuşdum? Bu sirri nə mən, nə də ən yaxşı mütəxəssislər çözə bilmirlər. Amma bildiklərimi və bu balaca təcrübəmi dünyaya çatdırmamaq günah olardı. İnamla yoğrulmuş arzuya sahib olan hər kəsin qapısında heç bir maniyə tab gətirə bilməz. Bu həqiqəti hər kəsə çatdırmağı özümə borc bilirəm. Əsl arzunun təbiəti özünü fiziki ekvivalentinə çevirməyin cığırını axtarıb tapır. Blair normal eşitmə qabiliyyətini arzulayırdı və o bunu əldə elədi. Onun arzusu bu qədər şiddətli olmasaydı, ömrü boyu qüsuru ilə baş-başa qalası olacaqdı. Lakin arzusunun sayəsində anadan gəlmə qüsuru həyata çağırışı üçün əlverişli mühit yaratdı. Beləcə o həyatını özü kimi karları həsr eləmiş oldu. Bundan savayı arzusu ona yaxşı qazancılı iş yeri verdi. Oğlumun təhsil şüuruna yer etdiyim zərərsiz yalan onu bədbəxtliyin, taliyin hədiyəsi olduğuna inandırmaqla sonunda tamamilə özünü doğrultdu. Həqiqətən də bu dünyada inamla yemlənmiş arzunun yaradacağından gözəli yoxdur və bu hər kəsin əlinin çatacağı bir şeydir. Uzun illərdə öz problemləri ilə yüklənmiş çoxlu sayda kişi və qadınla ünsiyyətdə olmuşam və heç vaxt arzunun hakimiyyətini bu qədər nümayiş etdirən təsadüflə rastlaşmamışam. Müəlliflər səthi xəbərdar olduqları vəziyyətlər barədə bəzən səhv nəticələr çıxarırlar. Mənim bəxtim gətirdi, çünki arzumun hakimiyyəti nə qədər ədalətli olmasının öz üzərimdə sınaqdan keçirmişəm. Bu xoşbəxtliyi oğlumun bədbəxtliyi sayəsində hiss eləmişəm. Zənnimcə bu sınaq mənə ilahi tərəfindən göndərilib və indi tam əminliklə söyləyə bilərəm. Başımıza gələn bədbəxtliklər arzunun gücünü öz üzərimizdə hiss eləmək üçün ən yaxşı vasitədir. Əgər ana təbiət özü arzunun gücü qarşısında baş əyirsə, hər bir insanın onun qanunlarını dəyişməyə qadir olması niyə məntiqi görünməsin ki? İnsan fikir necə də qəribə və əlçatmaz gücə malikdir. Biz təbiətdən hər cür məqamı, hər bir insanı, hər əşyanı arzunun öz fiziki ekvivalentinə çevirməsi vasitəsi kimi istifadə edən qanunu dərk etmək iqtidarında deyilik. Bəlkə də nə vaxtsa elm bu sirri çözə biləcək, bəlkə də eləcə izah olunmaz qalacaq. Mən öz oğluma eşitmək və danışmaq arzusunu təlqin edirdim, çünki istənilən insan danışır və eşidir. Onun arzusu reallığa çevrildi. Mən ona öz əsas problemini əhəmiyyətli üstünlüyə çevirməsini arzulayırdım və bu arzu təbiət tərəfindən qəbul edildi. Sayəsində bu heyrətamiz nəticənin meydana çıxdığı üsulun özünü təsvir eləmək o qədər də çətin deyil. O tamamilə müəyyən üç şeydən ibarətdir. Birincisi, mən bütün normal insanlar kimi onun eşitmək arzusunu inamla birləşdirdim. İkincisi, uzun illər öz oğluma mümkün olan bütün vasitələrlə bu arzunu təlqin etdim. Üçüncüsü, oğlum mənə inanırdı. Mən bu fəsli bitirənə yaxın qəzetlər Madam Schumann Heykin ölüm xəbərini yayırdılar.
Onun ölümü barədə balaca bir yazı mənə öz oxuma məharəti ilə məşhurlaşmış bu qadının qeyri-adi uğurunu xatırlatdı. Onun tərcümə halından azacıq söhbət açmaq istəyirəm. Çünki onun uğurunun açarı artıq sizə məlumunun arzusuydu. Madam Schumann Heng öz kariyerasının əvvəlində səsinə qulaq asmaq üçün Viyana Kral Operasının müdürünün huzuruna gəlir. Müdür biçimsiz geyinmiş qızcığaz süzüb ucadan dillənir. Siz bu cür geyimlə opera müğənnisi olmaq istəyirsiniz? Qızcığaz, mənə diqqətlə qulaq asın. Sizdən müğənni çıxmaz. Özünüzə tikiş maşını alın. Daha real peşə haqda fikirləşin. Siz heç vaxt müğənni olmayacaqsınız. Heç vaxt həddən ziyadə böyük müddətdir. Viyana Kral Operasının müdiri şübhəsiz ki, oxumağın texnikası haqqında çox şey bilirdi. Əvəzində onun arzusunun gücü barədə heç bir məlumatı yox idi. Əgər bu sirdən agah olsaydı, bu cür kobud səhvə yol verməz və dahiyə yanlış hökum çıxarmazdı. Bir neçə il öncə işgüzar partnerlarından biri ciddi xəstələndi. Onun halı günü-gündən pisləşirdi. Nəhayət, məsələ cərrahi əməliyyata dək gedib çıxdı. Mən onu cərrahiyyə otağına getməzdən öncə gördüm. Ona qorxu və şübhə ilə baxırdım. Xəstəlikdən bu qədər zəif düşmüş adamın mürəkkəb bir əməliyyatdan salama çıxa biləcəyi inanılmaz idi. Cərrah özü onun sağ çıxacağına inanmırdı. Lakin bu həkimin fikri idi. Bu xəstənin fikri deyildi. Onu cərrahiyyə otağına aparanda sakit, lakin qətiyyətli səslə dedi. Narahat olmayın, şef. Bir neçə gündən sonra buradan sağ salama çıxıb işimin başına dönəcəm. Ona xərəyə uzanmağa kömək edən tibb bacısı mənə qüssə ilə baxdı. Lakin əməliyyat uğurla keçdi. Mənim dostum sağaldı və bir müddət sonra həqiqətən də işinin başına döndü. Onu xəstəxanadan çıxararkən həkimin otağına daxil olub minnətdarlığımı bildirdim. Lakin cərrah başını bulayıb bunları dedi. Onu yalnız özünün yaşamaq arzusu xilas etdi. Əgər yaşayacağına inanmasaydı, çətin ki, bu əməliyyatdan salamat çıxaydı. Mən inamla yemlənmiş arzunun gücünə inanıram, çünki bu arzu ciblərində bir qara qəpik olmayan adamları zirvələrə qaldırıb. Mən bu gücün adamların ölümün bir addımlığından həyata qayıtdığının şahid olmuşam. Mən bu gücün ən ümitsiz hallarda belə insanlara necə zəfər çaldırdığını görmüşəm. Mən bu gücün anadan gəlmə qüsurdan əziyyət çəkən övladıma normal, xoşbəxt, uğurlu həyat bəxş etdiyini görmüşəm. Bəs arzunu necə böyütmək və ondan istifadə etmək olar? Bu sualın cavabını növbəti fəsillərdə tapacaqsınız. Mən Amerika tarixində ən dağıdıcı iqtisadi böhrandan və ölkəni bu bataqlıqdan çıxarmağa müəssər olan gücdən söhbət açacağım. Bu arzunun gücüdür. Zənnimcə bu hekayət iqtisadi böhranı öz dərisində yaşayan hər kəs üçün maraqlı olacaq. O kəslər ki, hər şeylərini, pullarını, cəmiyyətdə yerlərini, işlərini itiriblər. O kəslər ki, itirdiklərini geri qaytara biləcəklərinə ümid bəsləmirlər. Bütün bu adamlara bir fikir təlqin etmək istəyirəm. İstənilən fəaliyyətdə istənilən nailiyyət intensiv, kəskin, şiddətli arzudan doğur və bu arzu yetərincə müəyyən ola bilər. Arzunu həqiqətə çevirən təbiət bizə məlum olmayan qəribə və olduqca güclü mental kimyasından istifadə edir. Bunun üçün ona güclü arzunun impulsu lazım olur. Kimə ki, mümkün deyil ifadəsi tanış deyil, kim ki, istənilən bədbəxtliyin reallığına və dönməzliyinə inanmır. Biz bu möcüzəni çözmək iqtidarında deyilik, lakin xoşbəxtlikdən təbiət bizə arzumuzu çatmaq istədiyimiz məqsədə yönləndirməyə imkan yaradıb. Bu imkan zənginliyə doğru ikinci addımdır. Onun adı inamdır. İnam özünü təlqin sayəsində çata biləcəyin şüurlu vəziyyətdir.